illa hər zaman olduğu kimi Real TV-nin efirində bizim barrel verilişində görüşürük. 2021-ci il enerji bazarları üçün ümidverici hadisələrlə başlayıb. Neft 54 dollar barierini aşa bildi. Yaxın dövr üçün qiymətlərin stabilliyi yönümündə yanvarın 5-də OPEC+ çərçivəsində radikal bir addım atıldı. Əgər ötən ilin dekabrında neft ixracı edən ölkələr yığılıb bir qərara gəlmişdilər ki, yanvardan hasilatı 500 min barrel artırsınlar. İndi bəyan etdilər ki, nə fevral ayında, nə də martda hasilat təcrimlərini dəyişməyəcəklər. Nəticəni bazar iştirakçıları deyərdim ki, şad yanlıqla qarşıladılar və dekabrın 8-indən 50 dollardan yuxarıda olan neft indi yeni bir həddi 55-i hədəfləyir. Neft bazarlarındakı pozitiv əhval-ruhiyəyə 2020-ci ilin yekunlarına həsr olunmuş video formatda keçirilən müsahibədə çıxışı zamanı Azərbaycan prezidenti İlham Əliyev də toxunub. O bildirib ki, bu il neftin qiyməti 50 dollardan aşağı olmayacaq və bunun səbəblərini də açıqlayıb. Nəzərə alsaq ki, pandemiya bu il sona çatacaq, artıq bir çox ölkələrdə peyvəndləmə işləri də gedir və beləliklə iqtisadi fəallıq artacaq. Gedişgəliş çoxalacaq. Hava nəqliyyatı və digər sahələr açılacaq. Yanacağa daha böyük tələbat olacaq. Yəni kifayət qədər böyük ehtimal var ki, neftin qiyməti hər halda 50 dollardan aşağı olmayacaq də İlhəm Əliyev qəti gələcək zaman formasında təkcə neftə dair deyil, o cümlədən COVID-19 pandemiyasından yaxa qurtarmağımızı da proqnoz edib. Prezident Azərbaycan iqtisadiyyatına daha iki pozitiv xəbər şadtırıb. Əvvəla deyib ki, dövlət Neft fondunun aktivləri enerji bazarları üçün ən çətin ilk miyyətdə qalan 2020-də azalmayıb. Hansız rəqəm açıqlamayıb. Ancaq əlavə edib ki, bir şokları üçün təəccüblü olsa da Artım təqribən 0.5 faiz təşkil edib. Xatırladım ki, 2020-ci ilin əvvəlinə NEF fondunun aktivləri 43 milyard 323.3 milyon dollar idi. Demək, 1 il sonra 43 milyard 539 milyon dollar olub. 216 milyon dollarlıq bir artım və bu o zaman baş verir ki, ötən il Azərbaycanda neft hasilatı 8.2 faiz azalmışdır. Nə qiymətlərinin artımı isə birbaşa qaz bazarına təsir edən amildir. Qaz isə 2020-ci ilin son günündən başlayaraq Azərbaycanın enerji tarixində yeni səhifələr açan bir enerji daşıyıcısına çevrilib. Məhz dekabrın 31-indən Azərbaycan qazını Avropaya kommersiya ixracı başlayıb. Prezident İlham Əliyev bu hadisəni Azərbaycanın tarixi nailiyyəti adlandırıb. Çünki Cənub Qaz dəhlizinin təşəbbüskarı da Azərbaycan olub prezident bildirib ki, bir çox ölkələri birləşdirən bu layihə gələcəkdə o ölkələr və digər Avrasiya ölkələri arasında yeni əməkdaşlıq formatının təməlini qoyur. Hazırda Azərbaycan Trans-Adriatik boru kəməri ilə gündəlik olaraq 13.5 milyon kub metr qaz ixrac edir. Bunun 10.5 milyon kub metri İtaliyaya, 2 milyon kub metri Yunanıstana və 1 milyon kub metri Bolqarıstana göndərilir qeyd edim ki, qaz təchizə qızdırıcı rola malik bir enerji daşıyıcısı deyil, həm də uzaq ölkələri bir-birinə isti münasibətə sövq edən ticarət alətidir. Qarabağın yenidən qurulması isə Azərbaycan qarşısında yeni imkanlar açır və bu dəfə bizlər yeni texnologiya imkanları ilə doğma torpaqlarımızı dünyaya təqdim edə bilərik. 2020-ci ilin yekunları ilə bağlı prezidentin sədrliyi ilə keçirilən müşavirədə diqqətimi Azərbaycan Energetika Naziri Pərviz Şahbazovun Qarabağda yaşıl məkan konsepsiyasının hazırlanmasına start verilməsi ilə bağlı açıqlaması oldu. Bəs nədir bu konsepsiya? Ən qabaqcıl beynəlxalq təcrübə nəzərə alınmaqla Qarabağ regionunda bərpa olunan enerji mənbələrindən istifadə, enerji səmərəlliyi, ekoloji təmiz texnologiyalar O cümlədən nəqliyyat vasitələrinin tətbiqi və digər məsələləri əhatə edəcək yaşıl zona. Budur yaşıl məkan konsepsiyasının içindəkilər. Elə il Azərbaycanda bismillah edərkən özümüzün istehsal etdiyimiz benzinin pərakəndə qiyməti 11.1, dizelin isə 33.3% bahalaşmasını müşahidə etdik. Niyə bahalaşdı? qiymətləri daxili bazarda tənzimləyən tarif şurası bunda yaşıllıq əlaməti, yəni ekoloji faktorlar olduğunu açıqladı. Belə ki, benzinin qiymətinin artımı onun keyfiyyətinin avro5 standartlarına qədər yüksəldilməsinə kömək etməlidir. Daha doğrusu, hazırda Heydər Əliyev adına neft emalı zavodu modernizə edilir və yüksək keyfiyyət əlavə kapital qoyuluşu tələb edir. Verilişimizin əsas hissəsində də yanacaqdan danışacaq və təkcə Azərbaycandan yox dünya miqyasında yanacaq bazarının gələcəyinə nəzər yetirəcəyik. Hələlik isə xəbər axınına keçid edək. Görək, başa vurduğumuz həftə ərzində neftimiz ətrafında daha hansı yadda qalan xəbərlər gündəmdə olub. Yanvarın 7-sində Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğan Naxtçıvan-Iğdır qaz boru kəməri layihəsinin həyata keçirilməsi üçün lazimi tədbirlərin görülməsi barədə qərar verib. Xatırlaraq ki, dekabrın 15-də Ankarada Azərbaycan Respublikasının Energetika Nazirliyi ilə Türkiyə Respublikasının Energetika və Təbii Sərvətlər Nazirliyi arasında Naxtəvan Muxtar Respublikasına təbii qazın tədarükünə dair anlaşma memorandumu imzalanıb. Sənədə görə, illik buraxıcılıq gücü 500 milyon kubmetr olan yeni qaz kəməri Naxtəvana qaz tədarükünü şaxələndirəcək və enerji təminatının etibarlılığını artıracaq. Naxçıvan həm İran'dan, həm də Türkiyədən dəstək almaqla artan enerji tələbatını tam təmin edə biləcək. Azərbaycan Birləşmiş Ərəb Əmirliklərinə Masdar şirkəti ilə günəş stansiyasının tikintisi üzrə müqavilənin bağlanması üçün bütün prosedurların bu il mart ayının birinə də yekunlaşdırılacağına ümid edir. Bu haqda Energetika naziri Pərviz Şahbazov prezident İlham Əliyevin sədrliyi ilə keçirilən 2020-ci ilin yekunlarını həsr olunmuş müşavir edə bildirib. Onun sözlərinə görə, günəş elektrik stansiyası Bakıdan 75 kilometr cənub-qərbdə yerləşəcək və stansiyanın gücü 200 MqV təşkil edəcək. Bütün investisiya xərcləri xarici investorun hesabına reallaşdırılacaq. Beləliklə bizim fokusumuzda dünya avtomobilyanı çağı bazarında yeni tendensiyalar və Azərbaycanın perspektivdə nələrlə qarşılaşması məsələsidir. 2023-cü ilin ortasında Baş başında yerli istehsal olan yüksək oktanlı Avro 5 standartları benzin artıq satışda olmalıdır. Ancaq o zaman ölkəmizin bu başından o başına çox yerdə multienerji təklif edən yanacaq doldurma məntəqələri fəaliyyətdə olacaq. Benzin, dizel öz yerində, CNG, yəni sıxılmış qaz və elektrik avtomobillərinin qidalandırılması da adi hal olmalıdır bəş sonrakı illərdə bu qədər yanacaq və enerji təklifinin içərisində bizim bazarın istiqaməti hansı tərəfə olacaq? ənənəvi enerji daşıyıcılarına yoxsa yaşıl enerjiyə? Bu suallara aydınlıq gətirmək üçün söhbətimizi bizim Barel Verilişinin qonağı, SOCAR Petroleum Qapalı Səhmdar Cəmiyyəti baş direktorunun müavini Elnur Mustafaevlə davam etdirəcək. Elnur bəyim, xoş gəltdik. Hər vaxtınız xeyir olsun Rəhim müəllim. 2020-ci il dünyanın proqnozlaşdıra bilmədiyi force majorla yadda qaldı. Yəni hərəkət limitləşdi. Ötən il pulu net məhsullarından çıxaranlar bundan bir nəticə çıxara bildilərmi? Çox sağ olun bu maraqlı suala görə İlxan müəllim. Cavab olaraq da demək istərdim ki, bildiyiniz kimi ötən illər ərzində qlobal enerji bazarında fərqli istiqamətlərdən bir vahid tendensiya formalaşdı dekarbonlaşma, ekologiyaya dostçasına yanaşma, yaşıl enerji mənbələrinə keçid, bərpa edilən enerji mənbələrinə keçid. Bu məsələlər enerji keçidi konsepsiyası və tendensiyası çərçivəsində öz əksini tapmışdır. Hal-hazırda enerji keçidi tendensiyası qlobal enerji bazarının mərkəzindədir. Və nəinki bu bir tendensiyadır. Dövlətlərin və enerji bazarında işləyən şirkətlərin strategiyalarına təsir göstərir və göstərəcək. 4-cü sənaye inqilabının içərisinə daxil oluruq. Və e, qarşıda rəqəmsal iqtisadiyyatdır. Rəqəmsal iqtisadiyyat isə inkişafın daha az enerji sərfəyatı ilə irəliləməsini nəzərdə tutur. O cümlədən nəqliyyat sektorunda. Bu ilə bağlı fikirləriniz maraqlıdır. Tamamilə düzgün buyurursunuz. Sünni intellekt, böyük məlumatlar, əşyaların interneti, digər innovativ texnologiyalar hal-hazırda inkişaf etmiş ölkələrin deyil, inkişaf etməkdə olan ölkələrin də prioritetlərinin sırasındadır. Yeni texnologiyaların tətbiqi bir şərt, müasir dünyada bir şərtdir. Login yeni texnologiyaların tətbiqi ilə məsələ bitmir. Çox bir sadə misal gətirmək istəyirəm sizə. Bir neçə il ərzində bizim bank sektorumuzda, Azərbaycan banklarında internet bankinq artıq vardır. Müştərilər bu internet bankçılıq xidmətlərindən istifadə edə bilərlər. Amma yenə də banklarımızın əməliyyat zallarında böyük növbələri müşahidə edirik. Yenə də bir misal gətirmək istəyirəm bir müddət öncə Sumqayıt şəhərinin ə, ictimai nəqliyyatının bəzi marşrutlarında ə, NFC texnologiya əsasında ödəmə şəraiti yaradılmışdır. Near Field Communication texnologiya əsasında. Bu texnologiya ödəni tam təmasssız, kontaktsız smartfon vasitəsilə ə, icra olunmasına imkan yaradır və gediş ə, kartlarda ə, ehtiyac bu, qalmır. Əlavə bir misal gətirmək istəyirəm. Dekabr ayından etibarən Socar brendi altında işləyən yanacaq doldurulması məntəqələrində QR kod vasitəsilə ödəmə imkanı yaradılmışdı. Quick response kod vasitəsilə bu texnologiya, daha innsi texnologiyaya oxşar olaraq tam təmassız, kontaktsız ödəmənin icrasına imkan yaradır, hətta müştərinin avtomobildən çıxmaması şərti ilə lakin demək lazımdır ki, bugünkü gündə bu texnologiyaların istifadə edən müştərilərin payı kifayət qədər aşağı səviyyədədir. Yəni məsələ yalnız yeni texnologiyaların tətbiqindən getmir. Müştərilərin bu texnologiyalara hazırlıqdan gedir, hazırlıq olmasından yəni, gedir. Hazır Bəli, olmalıdır. və istifadə imkanlarından gedir. Artıq 21-ci əsrin 3-cü on illiyindəyik o e, müddətdə bu zamanda avtomobil bazarı hara istiqamətlənir. Bu suala cavab vermək üçün iki məsələdə fokuslanmaq istəyirəm. 1-ci növbədə qlobal avto istehsalçıların strategiyasında. Növbəti 5 il ərzində dünyanın ən iri avto istehsalçıları ə, 200 ə, yeni elektromobil mobil modellərin inkişafı üçün 255 milyard dollar sərmayə qoyulacağı planlaşdırılır. Çox böyük bir kapital. Məsələn, General Motors şirkəti 2026-cı ildən etibarən elektromobillərin satışlarını 1 milyonun üstündə planlaşdırır. Sizin deyiliklərinizi yekunlaşdıraraq belə bir nəticəyə gəlmək olarmı ki, 2030-cu ildən, yəni e, orta perspektivdə qlobal e, bazarda artıq e, daxili yanma mühərriklərinə əsasən də benzinə tələbat azalacaq? Ə bilirsizmi? Bəzi ölkələr, bəzi regionlar çox ciddi addımlar planlaşdırırlar. Məsələn, 25-ci ildən Norveç daxili yanma mühərriklərlə təchiz edilmiş maşınlardan, avtomobillərdən imtinanı planlaşdırır. 30-cu ildə isə Çin, Hindistan, İsrail, İsveç, Danimarka, digər ölkələr eyni qaydada daxili yanma ilə işləyən maşınlardan imtina nə planlaşdırırlar. Yəni bunu qanunvericilik səviyyəsindədir. Bəli, və 10 ildən sonra 40-cı ildə Avropa İttifaqının ən iri ölkələri, Böyük Britaniya, Fransa, İspaniya və Almaniya eyni addımı planlaşdırırlar. Təsəvvür edin ki, bu gözlənilən ciddi əhəmiyyətli hadisələr yanacaq bazarına necə Necətlər? təsir edəcəklər. Əlavə olaraq bildirmək istərdim ki, BP şirkətinin proqnozlarına görə 30-cu ildən etibarən ə benzinə olan qlobal tələbat 60 faizə qədər enə bilər. Bu baxımdan Azərbaycanın yanacaq bazarı haqqında, onun perspektiv vəziyyəti haqqında nə demək e, mümkündür? Azərbaycanın avtomobil bazarı dinamik artan bazardır. 10 il bundan öncə maşınların sayı, avtomobillərin sayı 985 min təşkil edirdi, lakin hal-hazırda 1,4 milyon nəqliyyat vasitəsini təşkil edir. Yəni 10 il ərzində 450 min ədəd artım olmuşdur. 20-ci ilin 11 ayı ərzində Azərbaycana 47 min ədəd nəqliyyat vasitəsi idxal edilmişdir. Bu da ə, keçən ilin 19-cu il müvafiq dövrü ilə müqayisədə 23% artım deməkdir. Bu 47 minin tərkibində 4000 min yarım hibrid avtomobil və 146 tam elektromobil elektrik nəqliyyatı vardır, qeydə də alındı. Şey. Cüzi idi, amma dinamika artıq müsbətdir. Bu çox Bəli. sevindirici bir xaldır ki, Azərbaycana hibrid və tam elektromobil artıq gətirilir və istifadə edilir. İstehbaşçı artıq tanıyır. Belə bir tendensiya bilir. Bəli, bu tendensiya artıq formalaşağa formalaşmağa başlandı. Yanacaq bazarına keçərkən demək lazımdır ki, hər qiymət artımından sonra ə, müəyyən hadisələr gözlənir. Məsələn, iri həcmli maşınların istifadəsi nisbətən azalır. Bazarda xüsusi çəkisi azalır. Bəli, azalır. Daha qənaətçil, daha ucuz yanacaq növlərinə keçid olur, yəni onların rolu aktuallaşır. Onda belə demək mümkündür ki, sizin fikirlərinizdən Azərbaycanın bazarında da, yanacaq bazarında da orta perspektivlə köklü dəyişikliklər olacaq. Mən bu suala belə bir cavab vermək istərdim. Hər malın, hər məhsulun öz vaxtı var, öz zamanəsi var. Bir müddət öncə neftdən alınan ən lazımlı məhsul kerosin idi. Ondan Bə. sonra mazut idi. Amma hal-hazırda biz nə mazutu, nə kerosini istifadə eləmirik. Benzin mühərrik yanacağı olaraq olduqca əhəmiyyətli rol oynayır. Lakin yaxın gələcəkdə və uzunmüddətli gələcəkdə mərhələli şəkildə Benzin borulu digər yanacaqlara, digər enerji mənbələrinə, mənbələrinə ötürəcəkdir. Hal-hazırda Azərbaycanda ən qənaətdil, ən ucuz və ən ekoloji təmiz əlçatan eyni zamanda mühərrik yanacağı sıxılmış təbii qazdır, CNG-dir. 15-ci ildə Azərbaycanda bu yanacağın istehsalı və istehlaki kütləvi formada başlamışdır bu günə qədər Azərbaycan da 86 milyon kub metr SNG istehsal edilib və istehlak olunub. Bu yanacağın bu həcmdə istehlak edilməsi istifadəçilərə 31 milyon manat vəsait gənayət edib. Eyni zamanda istihana qazların tullantıları 44 min ton azalib. Yəni bu 700 min ağacın istehlakına bərabərdir. Təsəvvür edin ki, CNG-nin bu ə, son illərdə istifadəsi bizim ekologiyamıza necə müsbət və böyük təsir göstərib. Ancaq elektrik ə, məncə CNG-dən daha ucuz başa gəlir. Bilirsinizmi, elektrik nəqliyyatın inkişafında ə, həm ə, yanacaq yəni enerji məsrəflərinin azalması vacibdir. Eyni zamanda ekoloji faktor da olduqca böyük rol oynayır. Birinci növbədə enerji məsrəflərinə diqqət yetirək. Cədvəldə gördüyünüz kimi benzinlə işləyən maşının 100 kilometr olan yanacaq xərcləri 10 manat təşkil edir. Dizellə işləyən maşının 6 manat 40 qəpik, CNG ilə işləyən 4 manat 50 qəpik. Lakin elektromobilin 2 manatın altındadır. 1 manat 87 qəpiy. Yəni benzinlə işlən Benzinlə uçur. işləyən maşınla müqayisədə xərclər 5 dəfə aşağıdır. Dizellə 3 dəfə aşağıdır. Hətta sinci ilə işləməyən maşınlardan xərclərindən 2 dəfədən çox aşağıdır. Fərdi qaydada elektromobil deməli tam iqlim baxımından neytraldır. Yəni, 0 emissiya prinsipi ilə işləyir, çünki elektromobildə ıı, daxili yanma prosesi getmir və müvafiq olaraq emissiya prosesi olmur. Beynəlxalq ıı, enerji agentliyinin proqnozlarına görə 40-cı ilə qədər ıı, avtomobillərin, elektromobillərin ıı, sayı 930 milyon təşkil edəcək, yəni yığılmış avtoparkın 50%-i. Bu tendensiyanın fonunda Azərbaycanda da Ə, elektra ə, enerji ilə işləyən maşınların ə, inkişafı gözlənilir. Hal-hazırda Azərbaycanda ə, elektromobilləri enerji ilə təchiz edilməsi üçün avadanlıqlar 24 yanacaq doldurma məntəqələrində quraşdırılıb. Yalnız Bakıda deyil, yəni bölgələ, bölgələrdə bölgələrdə də, də var. var. Sumqayıtda, Ələtdə, Siyasəndə, Kürdəmirdə, Şəkidə, Gəncədə və digər istiqamətlərdə Ə e, dövlət neft şirkəti üçün e, elektrik nəqliyyatın infrastrukturunun inkişafı strateji prioritetdir və 21-ci ilin birinci yarısında Socar brendi altında işləyən bütün yanacaq durma, doldurma məntəqələrində e, elektrik nəqliyyatın enerji ilə təchiz edilməsi üçün avadanlıqlar quraşdırılacaqdır və beləliklə Socarın yedəyim şəbəkəsi tam multi yanacaq şəbəkəsinə çevriləcəkdir. Elnur məndə sizə təşəkkür edirəm. Dolğun və ətraflı cavablarınıza görə. Mən isə hörmətli tamaşaçılar, öz növbəmdə sizlərin diqqətinə dəyişən dünyada Azərbaycanın ondan geri qalmaması məsələsini çatdırmaq istərdim. Məsələ heç də kimin yanacağı az, kimin çox pul xərcləməsi, incəlikləri və bunu araşdırmaq deyil. Biz yaşıl enerjiyə keçidlə çox keçmədən Azərbaycanda yeni bir mühit formalaşdıra bilərik. Təmiz ekoloji bir həyat ki Onun təsirləri sağlamlığımızdan tutmuş, qəbul etdiyimiz qidaya və iş qabiliyyətimizə qədər təsir imkanlarına malik olar. Və bunun sayəsində biz dünyanın gözündə ətrafımızdakı ölkələrdən seçilənlər sırasında olarıq. Necə ki 2020-ci ildə Qarabağdakı zəfər yürüşümüzü qələbəyə çevirməklə bunu edə bildik. Burada isə mən sizlərlə sağollaşıram. Gələn həftə eyni zamanda, eyni məkanda sizlərlə görüşmək ümidi ilə.